Yəni, İslam tarixində ifk hadisəsi deyə adlanır, məşhur bir hadisədir. Bu hadisədə münafiqlər bu döyüşdə olan hadisədir. Münafiqlər anamız Ayşə anamıza böhtən atırlar və təbii ki, bu hadisə böyük ibrətlər var hər bir müsəlman üçün. Və inşallah o hadisəni axıra kimi oxuyaq, çünki orada faydalar var və müsəlmanlar da hadisənin bilsin. Bir də dolaysan meşidib, lakin rivayətlərdə gəldi kimi, gəlin başına yaraq kimi oxuyaq ki, hamı üçün faydalı olsun və ümumi hadisədən xəbərdar olaq. Bu döyüşdə baş vermiş hadisələrdən. Deməli, döyüşdən qaydanda bu hadisə baş verir. Bu tarixdə ifk hadisəsi kimi adlanır. Yəni, böhtan, ifk böhtan deməkdir. İfk hadisəsi kimi məşhurdur. Bir çox kitablarda keçir Buxari, Müslim və s. Biz inşallah İmam Buxarinin gətirdiyi rivayəti oxuyacaq. İlkin bismillah oxu, qardaş, hamı deşilsin. Rəvayət edilir ki, Ayşə radiyallahu anhə demişdi. Peyğəmbər sallallahu aleyhi və səlləm səfərə çıxmaq istədikdə,